bir məqam var, çoxlarının ürəyincə olacaq. Bu xəbəri də sizinlə bölüşək. Deməli, bazarlarda məhsulun bolluğunu yaratmaq və süni qiymət artımının qarşısını almaq məqsədi ilə Novruz bayramı günlərində bilirsiniz, yarmarkalar keçirildi. Martın 2-sindən start götürdü və kənd təsərrüfatı yarmarkaları uğurla davam etdi də, yekunlaşdı da. Yarmarkalar 2 martdan başlayaraq həftə sonları keçirilirdi və martın 16-sından 21-inə qədər demək olar ki, hər gün təşkil edildi. Sanitar gigiyeni qaydalara tam əməl olunmaq şərti ilə bütün məhsullar təbii və orqanikdir. Elə buna görə də alıcıların yarmarkalara marağı çox yüksək oldu. Növbəti bayramlarda yarmarkaların sayının və müddətinin artacağı gözlənilir. Daha bir xəbər isə həftə sonu yarmarkaların bərpası ilə bağlıdır. Yaxın aylarda müntəzəm olaraq hər həftənin şənbə və bazar günü yenidən kənd təsərrüfatı yarmarkaları təşkil oluna bilər. Kənd Təsərrüfat Nazirliyi yanında Dövlət Aqrar Ticarət Şirkəti mətbuat katibi Mayıs Musayev növbəti Novruz yarmarkaları və gələcək planları barədə danışıb. Yarmarkalar şəhərin 14 ünvanında fəaliyyət göstərdi. 12 rayon üzrə 14 ünvanda yarmarkalar təşkil olundu və bu yarmarkalar kənddən şəhərə yarmarkası adlanırdı. Bu yarmarkada fermerlər tamamilə ödənişsiz olaraq iştirak edirdilər və onlardan hər hansı bir iştirak haqqı tələb olunmurdu. Onlar xüsusi piştaxtalarla təmin olunurdu, tərəzilərlə və bütün yarmarka iştirakçıları xüsusi geyimlərlə, üniformalarla təmin olunmuşdu. Fermerlərdən iştirak haqqının alınmaması birbaşa olaraq məhsulun da qiymətinə təsir göstərirdi. Biz bu kənddən şəhərə yarmarkalarını mütəmadi olaraq bayram ərəflərində keçirmişik. Mövsüm başladıqca, məhsul bolluğu olduqca həm fermerlərdən, həm vətəndaşlardan, alıcılardan gələn müraciəti nəzərə alaraq həftə sonu yarmarkalarının keçirilməsi mümkündür. Çox gözəl olar, İnşallah. Çox gözəl olar. Bəli, hər kəsin ürəyincə olacaq bir xəbər olar. Yəqin ki, elə radiodakı əməkdaşlarımızla bu xəbərə sevinərlər deyə düşünürəm. Və sabahınız xeyirdir. Öyrənək. Hər vaxtınız xeyir. Sabahınız xeyir olsun. Biz bir xəbər verdik, dostlar. Dedik ki, az qalıb deyəsən bu həftə sonları yarmarkalar artıq mütəmadi şəkildə davam edəcək. Hər altı bazar ucuz məhsul və keyfiyyət. Mən deyim sizə ki, də Maysi də gördüm orada. Salamlayıram. Yəni süjetdə də belə deyək. Bizim evin yaxınlığında orada bir kənddən şəhərə yarmarka mağaza kimi artıq fəaliyyət göstərir. Mən elə başa düşürəm ki, o artıq həmişə orada elə olacaq. Və belə olsa çox əla olardı. Bəli, bax belə olsa əlbəttə və belə mağazalar çox olsa əla olardı. Mən ümumiyyətlə təklif edirəm, yarmarkalar əladır. Çünki bizsiz bazar hansısa bir nöqtədədir və hamı ora axır. Xüsusilə bir çox insan məsələn 8-ci kilometr bazarına gedirdi. Bilirsiniz ki, bu yaxınlarda Diglas ticarət mərkəzində yanğın oldu və orada hətta yol da bağlı da hal-hazırda. Bəli, bu təhlükəsizlik və digər məsələlərlə əlaqədardır. Yarmarkaların olması əlbəttə ki, hər bir insana, xüsusilə kompakt bir məhəllələr olanda hamı ora axır və bu doğrudan da yaxşı bir ənənədir. Amma mən uşaqlıqdan yarmarkalar yadımdadır ki, orada mütləq hansısa xalq çalğı aləti. Elə bil ki, biz bayrama gedirdik yarmarkada. Bəzən görürsən xoruz satırdılar uşaqlar üçün. İndi hamısı meyvə, tərəvəz, yəni bazarda nə var? Amma biraz uşaqları da sevindirmək üçün bu xoruzlardır, sonra xüsusi saqqızlar, İlqar yadımda da o vaxtı Lalə saqqızlar vardı, qəhvəli saqqızlardı. Sonra hətta cırtdanın özü, çənəni yapışırdı bəli. Yəqin ki, zaman getdikcə bax bu təkliflər nəzərə alınacaq və artıq bərpa olunur hamısı. Və aytən digər tərəfdən fermerlərə də bu çox yaxşıdır. Biz bunu bəli. Ümumiyyətlə hər halda yaxşıdır. Sizdə nə var? Nə var, nə yox? Bizdə salamatçılıqdır. Artıq 4-cü finalçı da müəyyən.